Mən sənə bir dənə xatirəmi yadıma saldın. Denən. Dubayda getdik gördük bir növbə var. Vur ha vur bir növbədir. Ağ paltarda ərəblər gəliblər, zəngin ərəblər. Belə zəngindən də Dubayda elə ərəbin hamısı zəngindir. Əlini atırlar ay qardaş. O pul paçka deyirlər, nə deyirlər, dəsini çıxardır, sayır, sayır, oradan da adamlar gəlirlər, götürürlər sürücüsü ya kim ya özü. Yığır aparırlar böyük-böyük kisələrdə. Dedim nədir? Dedilər ki, bəs zəfəran. Zəfəran. Mən elə şey görməmişəm. O qədər zəfəran alınmasını, o qədər Orada zəfəran- çox pulda istifadə, aşda istifadə eləyirlər. Hər şey, yox, hər şeydə istifadə. Bu hansı zəfərandandır? O da başqa növüdür. Yox, hayır, zəfəran. Adi zəfəran. Bunlar ən çox İrandan getmə zəfərandan istifadə edirlər. İranda Ən çox istifadə eləyirlər. Hə, İranda da hədsiz çoxdur. Yəni zəfəran bir dərdin dərmanıdır, mahnı da var. Zəfəran, ətir, Rəhmətli- necədir? Ətir esən çiçəyi, Mirzə müəllim oxuyurdu. Mirzə müəllim oxuyur. süfrələrin bəzəyi. Mirzə Babayev Mirzə oxuyur, Babayev. rəhmətli böyük. Gözəl sənətkarımız. Sənətkarımız, Allah hə. rəhmət eləsin.